Əziz tamaşaçılar, Həmbəsi İnsani bərnaməsində çox xoş gəlibsiniz. Bu günləri Azərin 2-si 1397-dir. Mən İrəc Rızayı, otaq fərmanda əziz həmkarım Ayrəş Nasiri ilə sizin xidmətinizdəyik. Sələm əzirlik təzdən. Bu günləri bərnaməsi ixtisas vermişik İranın ozasına və nə cür bu ozanın əsr son verə bildik, bu ozadan çıxa bildik, İran mərdümü çıxa bilər. Bu möhriddə danışacaq və bugün həmən ki, itiləz vardı, İranın ozası əl-an çox boxranlıdır, əl-an 40 ildir bir hükumət burada İrana hükumət edir ki, fəqr, fəlakət, fəhşa, ehtiyat, bahalıq, uşaqların işləməyi, millət kolyələyən satırlar, kəbətdən satırlar və qəlblən satırlar, ta eləyə bilər bir müzdar pul çıxardırlar, uşaqların sufralarına çörək apararlar, bekarlıqdır, ixrac eləməkdir, işdən çıxartmaqdır, bihuqudur, sərkubdur. Bunlar hasılı 40 il Cümhur İslamiyyənin dərəsi fəlsəfəsidir və bu moruddə, bu ozada, onun müqabilində kəlan-kəlan pullar ixtilas olur, onun müqabilində kəlan-kəlan hüquqayı nücumi vardır. İranın ozası bu vəziyyətdədir. Bu moruddə Cəlil-Cəlilini dəvət eləmişik, Üzvü Komiteyə, Azərbaycan Üzvü Komitəsi Xarici İran ki, oturaq bərabər bu moruddə danışaq. Cəlil-Cəlili bərnaməyə Həmbəsi İnsaniyə xoş gəlibsiniz. Təşəkkür edirəm. Salam ərz edirəm xidmətinizə və həmkarınızın xidmətinə və bu bərnaməni görənlərə. Cəncəli, oza İranı nə cür görürsünüz? İranın ozası nə cür əzablıq edirsiniz sizə lan? İranın ozasında bir baxışda neçə şey adam aşikara görə bilir. Biri özlədiyiniz kimi fəqr o fəlakətdir ki, bu camənin başından yağır. Adamlar məcburdurlar, 2-3 dənə iş görələr, hansı bir dişə çörək qazanırlar, sufraların başına uşaqların qarnını doyururlar. Minlərcə uşaq mədrəsədən qalıblar, mədrəsəyə gedənlər belə hansı pulları yoxdur, xanavadələrin pulları yoxdur. Minlərcə arvad məcburdur, öz canlarını satarlar, ta bir dişə çörək qazanırlar özlərinə. Kargərlərin hüquqları ay-bay verilmir o cəmədə. Minlər nəfər xiyabanlarda yatırlar, qəbirlərdə yatırlar və o dastanların eşibsiz ki, qurxablar, qəbirdə yatanlar, insanlar. Bu cəmənin vəzidir. Bir tərəfdən də ki, milyardlar, milyarderləri görürük ki, ayətullahı milyarderləri görürük ki, ağazadələri görürük ki, milyon-milyon, milyard-milyard pulları aşır-daşır bu cəmədə. Vəli bir təfsirində fəqr və fəlakət bu cəmənin başından yağır. Bu kulli vəziyyət ki, bu cəmədə görmək olar, indi ki, o cəmənin, İranın vəziyyəti belə bir vəziyyətdir. Muntabular bir təfsirində budur ki, indi böyük və qüdrətli bir mübarizələr İranda cəriyəndədir. Xəbəriz vardır ki, geçən ildən bu xiyabani təzahüratlar başlandı. Ondan sonra kamyondarlar və kamyon rəndələr etirazı başladılar. Müəllimlər etirazı başladılar. Onların ki, bahçələrdə pulları var idi, onların pulları yedilər, onlar etirazı başladılar. Və indi Kargeran Neşəkəri Həftəbbə vüsətli etirazdadırlar. Və əlavə bər bu, indi kargerlərin nümayəndələri, bərcəsli nümayəndələri, suxanguları, və onlar ki, qoğğən ağaqdırlar bu vəziyyətə, bilirlər nə yiyəcəklər və bilirlər ki, nəcə bir camigəh yaradırlar, bilirlər ki, bu vəziyyətin müsəbbibin kimdir, nizamı sərmayədardır. Bunlar çox mütəşəkkil halətdə indi vardırlar və çox-çox vardırlar İranda və cümbüşü qarigərinin qüdrətli bir vəziyyətidir, qüdrətli bir ozasıdır, bunlar nişanələrdir və bu da bir vəziyyətdir ki, İranda görə bilərək. Yəni, bunlar tamamı bu parametrlərdə İranda görmək olaraq. Fəqr və fəlakət bir tərəfdən, milyarderlər bir tərəfdən və cümbüşü qarigəri və cümbüşü ümumi və xalqın rəhbərləri ağaqdır bu vəziyyətdə, bunlar da bir tərəfdən İranda görüşürlər. Bunlar bir vəziyyət ki, İranda görmək olaraq, hər kəs baxsa İranın vəziyyətinə. Ələn Cümhur İslami bir dənə boxrana dərəs düçar olubdur, boxran iqtisadi, siyasi, içtimaiyyə düçar olubdur. Sizin nəzərinizə aya Cümhur İslami yolu vardır bu boxrandan çıxsın, bu vəziyyətdən çıxsın? Cümhur İslaminin mənim nəzərinə yolu yoxdur və ümidvaram ki, və arzum budur ki, əslən bu boxrandan qurtula bilməsin, can qurtara bilməsin bu vəziyyətdən.
baxsaq görürük ki, Cumhur İslamın iqtisadi palçığa düşüb, iqtisadi böhrandadır, iqtisadi bombası çatıbdı. Bir tərəfdən də xarici şifələr, Avropa şifələrdən bunu təhrim iqtisadi eləyib Cumhur İslamını və bir tərəfdən də vaqan bunlar daha bir şey qalmayıb, bunlar oğurlamayırlar. Çay qurutdular, dəryaçı qurutdular, mədənləri oğurladılar, ləkədləri oğurladılar. Bunların pulları ciblərdən daşıb tökülür və tamamı İranın sərvətin və karicərlərin qanın şüəyə doldurublar. Daha vaqan karicərlərdə can qalmayıb, bunlar verərlər və doyublar. Və bunların vəziyyəti, iqtisadi lazımdan Cumhur İslamının vəziyyəti vaqan bir bombası çatıbdır və bunların rahat əlaçları yoxdur və tənə rahat əlaç ki, bunlara şahid ola bilər, bunlar ki, özlərin təslim edirək xalqa və əqəldən canların salim qurtarırlar, sabah xiyabanlarda xalqın ələyə altında əzilməyərlər. Bunların rahat nəcətlər ola bilər tənha. Xoq, müqabilən bu sual qabağa gələşəyələn bu vəziyyət iqtisadi, boğran iqtisadi və siyasi və içtimai ki, Cumhur İslamı doçar olubdur. Aya mərduma bir dənə yol vardır ki, bu vəziyyətdən çıxarlar və əgər rahatlaşırlar Cumhur İslamının əlindən? Mərdumun yolu xülasə desəm budur ki, bu Cumhur İslamını ki, hükumət gəstərini qün eləyirlər və özlərini qurtarırlar bu vəziyyətdən. Bu vəziyyətin müsəbbibi özləri görüb, özləri təcrübələrində görüb ki, 40 ildir bir hükumət iş istədi ki, bir hükumət İslamı bir hükumətdir və sərmayədarı bir hükumətdir. Bir tərəfdən sərmayədarı sistem ki, icazə verir bir iddiyə vəsait olubdur, öz ixtiyarlarını almaqla əksəriyyəti istismar eləyələr və deyələr ki, bu yaxşı yoldur və yaxşı pul qazanmaq yoldur. Və bir tərəfdən də ki, bunlar deyirlər, İslamı bir zatdır, Allah bizə bu qüdrəti verirdi və Allahın nümayəndəyik yer üzündə və İslamı qanunları bərqərəliyəri avadları, məsələn, zindəqanlığın yüzlər il daliyə çəkirlər, insanların zindəqanlığı olacaqmədi, yüzlər il, minlər il daliyə çəkirlər. Bunu cəmaat görüblər, xalqın milləti görüblər, xalqın insanları, İranın milləti görübdür və bilirlər ki, bunların düşməni indi Cumhuri İslamıdır. Bu fəlakət var, o vəziyyətdə də ki, bunların zindəqanlığı vaqan daha da fəlakət var olubdur. Və görürsən ki, mərzi bimarısından neçə gün buna qovaq atıblar işəyə xəyabana, çünki pulu yox idi. Çoxları dava dərmanları, pullar yox, dava dərman alırlar və özlərin mayin eləyir, əlac eləyirlər, bimarısından aparırlar. Bu vəziyyətdir və bu vəziyyətdən qurtulmaq budur ki, o hükumət ki, bais və bani bu vəziyyətdir, o hükuməti gələsən, nüqun eləyəsən və elə bir hükumət qoyarsan ki, xalqın əli açıq olar, özlərin hükuməti eləyir, özlərin təsdiq olar. Və odur ki, bu rahatlacaqdır xalqın, İranın xalqına. Bəli. Cəncəlili, məlumdur ki, bir dənə hökmlə demək olmaz ki, Cümhur İslamın əlindən bu nümunə ilə ya bu formül ilə xilas olmaq olar. Vəli, bu cümbişi etirazını qəvitər eləməyə və bu cümbişi etirazını qəvitər eləyib, o zəhmana yetirmək ki, vəsl eləmək ki, Cümhur İslamı saqit ola və beynindən gedənə bir dənə yol vardır. O yol üstündə nə görürsünüz? Bu, əs mərduma rəhnumuduz nə minədir? Nə işlər gərək qoyarlar qabaqlarına? Nə işlər gərək görərlər ki, Cümhur İslamı səritər və tezdər o məxtəyi nabudiyə yoxun ola və o yola gedə? Cumhur İslamı ki, məqtəyə, nabudiyə yaxın olubdur. Munta bir güc istəyir ki, bunu vaqan İtaliyə düşə. O güc xalqın mütəşəkkil gücüdür. Yəni, mütəşəkkil və müttəhid gücüdür. İndi İranda müxtəlif karicərlər, müxtəlif iş yerlərində, müxtəlif karxanlarda karicərlər etisabdadırlar. Bu şəxəsən karicərlərin neşikəri həftəbbə neçə gündə, 20 günə yaxındakı etirazdadırlar, etisabdadırlar və qüdrətli etisablardadırlar. Xalqın bu etisabdan vaqan himayət eləməkləri, ələnən himayət eləməkləri, xiyaban kestində, yığışında bir yerə desə, bu etisab onların haqqıdır və bizim də haqqımızda öz həm qadlarımızdan, öz həm sərnişlərimizdən himayət eləyək. Bu himayət bir cəmdir, məsələdir ki. İkinci məsələ budur ki, İranda cümbüşü karigərliyi, karigəri cümbüşün rəhbərləri vardır, ağa rəhbərləri vardır. Hətmən bunlardan təmas tutsunlar.
Üçüncü məsələ budur ki, hətmən əhzab siyasi ilə az cümlə Hizb-i Komünist Qarigəri İran təmas tutunlar, müşəkkil olsunlar, bunların rəhmətlərini qulaq olsunlar. Və xülasə bunu deyim ki, gərək müttəhid olanlar, müşəkkil olanlar bir hizbdə, hizb-i siyasədə və İtaliyələr bu Cumhuriyyə İslamı ki, vaqan ömrünün axırlarına çatıbdı, İtaliyə bu Cumhuriyyə İslamı salarlar və özlərini nəcat verirlər. خب رهنمودش سخت جزل و روشن و مشخصه. ولی بالاخره حزب کمونیست کارگری ایران بدن اطلاعیه برمیشتی چند اطلاعیه برمیشتی مردم بدن استمیشتی که هستا و کمیته های اعتراضی تشکیل ورلر و بجور رهنمود برمیشتی. مورد نبیزه بیاز صحبت الیه بلر سوز لطفا. این وضعیت بجوردی که راحت خاخ اولان که ایش بلیلر اولان که ایش یلره در onların sözünə qulaq asan vardı. Onlar ki, bilirlər ki, bu dət hardandı və dərman hardandı. Onların ki, sözləri geçir camədə, iş yerlərində və danışqarlarda, müəllimlərin içində, camədə. Onların indi böyük bir vəzifələri vardı ki, hətmən gərək bir-birlərinlə daha da çox müttəhid olurlar. Hətmən gərək bir-birlərini görürlər və bir yol tapalar. Bir yol ki, indi rahat elə biləsən qabağa qoyasam, odur ki, Həttən buraya özlərinə bir təşkilat yaradırlar, şura qurarlar və ələnən eyləm eləyir ki, gələk biz şura qurmuşuq bu camiamızı, bu məhəlləmizi, bu karxanamızı idarə edək. Və haqqımızdır, haqqımız bir-birimizin dövrəsində yaşaq, bir-birimizlə məşvələt edək və dərdimizə dərman tapaq. Bu bizim sadətərin haqqımızdır. Binabərin şura təşkil vermək, bir-birimizin dövrəsində yaşmaq və mütəşəkkil olmaq, rahat bir zatdır və bir həqdir ki, hər yerdə rəsmiyyəti tanınıbdır və bu haqdan istifadə eləməklə gərək rəhbərləri, karigəri, onlar ki, dərdi bilirlər və dərmanı da bilirlər, çoxdan müttəhid olurlar və şura təşkil edirlər üzərində şurayı rəhbəri, etirazatı, ictimai şurayı ki, sabah Cumhuriyyət İslamı sərdibinin olundan sonra camanın idarəsini gələn əllərini alırlar bunlar və bu şuralar indidən cəhb işində olurlar. Bunlar yollardır ki, Hizb-i Komünist Qarigəri də öz eyləniyyəsində dediyiniz kimi rəhnumut veribdir və ümidvaram ki, onlar ki, dediyim kimi bilirlər, dərdimləri, dərmanını da bilirlər, bu yollarda qədəm götürürlər və lazım olan ödəmləri əl vurarlar. Bəli, Cəlil, bizim vaxtımızda əs bir az, bir iki dəqiqə qalıbdır. Ayrı bir rəhnəmuduz vardı ki, bu cümbiş karigəriyə və ozayı İranın xilas olmağına mərdumə deyəsiniz? Ayrı bir izadda ki, mən istəyirəm təhkil edəyəm, budur ki, indi bu vəziyyətdə Cumhuriyyə İslamın bir kərəklərindən budur ki, insanların aralarında dava salalar. Geçsizə təzələtə eşitib ki, Cünub-i Kişbərdə bir karxanayı adı yadından çıxdı. Muntaha Çini karigərləri, İran karigərlərinin bahəm bir dəvalar çıxmışdı. Cumhur İslamının təzə kərəklərindən budur ki, adamları bir-birlərinə düşmən eləyərlər və milliyyətçilik yola salmaqla, nasionalist əfqarı qüdrətləndirməklə, mən Türkiyəm, mən Kürdəm, filan-filan elə zədər salmaqla adamlar arasında ixtilafsa da buna gəhə hüşşər olur mərdum, hətmən bu ixtilaflara gəhə xunsa eləyərlər və ixtilaf bunlara təc və özlərin, öz həmsərinmiş olmaqların vaqan görərlər, inanırlar və çoxlar müttəhid olurlar icazə verilmələr ki, belə bir ixtilaflar öz aralarında salınan. Bundan sonra Müşir Xasan bugün ehtisab-ı karigəran şirkəti Neşikərə Həftəbdən ələnən himayət edəmək mühümtəri iqdamdır ki, hər yerdə mənim nəzərində gələk, danışqaqlarda, mədrəsələrdə, iş yerlərində pərəstarlar, müəllimlər, ranəndələr, gələlər bahəm əks salalar və bahəm muhtəhəyələr əl-ələ verələr deyirik, biz karigəranı həftəbədən himayət edirik və himayət edəmək öz sərnəvişlərimizdən, həm sərnəvişlərimizdən bizim kamilən həqqimizdir və öz həqqimizdən istifadə edəmək istəyirik. Bunlardır ki, müxtəlif yollardır ki, gələk mərdim götürələr. Çox məmnun Cəlil-Cəlili bərnaməmizdə şirkət eləmişsiniz, bərnamımızın vaxtı ələn qutarır. Çox məmnun. Əziz tamaşaçılar, bərnamə həmbəsi insanı tamaşa edirdiniz. Saat 5:30 İran vaxtı ilə bu bərnaməni hər gün tamaşa edə bilərsiniz. Bu günləri Azərin 2397-dir. Gələn bərnaməyə qədər şad, sağ, səlamət qalın.